Məndən yazan ancaq evdən qaçanlar, nə bilim tərbiyəsizlər, ərinə dərman içirdib, yuxuya verib evdən qaçanlardır. Başqa heç kim məndən yaza bilməz. Baku WS xəbər verir ki, bu sözləri ekspert kimi iştirak etdiyi səni axtarıram, kömək üçün üzdən şikayətçiləri təhqir etdiyinə görə içimayətin qəzəbinə tuş gələn, daha sonra proqramdan uzaqlaşdırılan vəkil Şəfiqə Nağıyeva deyib. Şəfiqə Nağıyeva bugün hər şey daxili verilişinin qonağı olub. Aparıcı Tarix Əliyev sosial şəbəkələrdə tanınmışlar barədə yazılan şərhlərdən söz açıb və vəkilə onu istəməyənlərin az olmadığını xatırladıb. Mövzunun müzakirəsi zamanı vəkil onu sevməyənlərin ancaq və ancaq əxlaqsızlar olduğunu qeyd edib. Xatırladaq ki, Şəfiqə Nağıyevanın Səni Axtarıram proqramında məişət zorakılığına məruz qalmış 21 yaşlı Sevdanı alçaltmasından sonra sosial şəbəkələrdə Xoşqədəm Hidayət qızının Səni Axtarıram proqramının bağlanması üçün aksiya başlanmışdı. İctimai qınağı nəzərə alan aparıcı Nağıyevanı verilişdən uzaqlaşdırdı. Yalnız bundan sonra proqrama qarşı çağırışlar dayandırıldı.